Ukraynanı Rusiya ilə qarşı durmaya təhrik edərək müharibəyə sürükləyən Amerika bu müharibənin bəlkə də yeganə qalibidir. Çünki savaşın davam etdiyi ərəfədə Ağ Ev Rusiyanın Avropadakı qaz bazarını ələ keçirib. Nəticədə Avropanı özündən aslı vəziyyətə salıb. Politoloq Samir Hümbətovun fikrincə, Amerikanın hədəfi Avropanı poligona çevirərək silah satışını artırmaqdır. İndiki məqamda Rusiyanın zəiflədilməsi və ABŞ-ın silah satışının artırılması, xüsusilə də 2023-cü ildə 238 milyard dollarlıq silah satışı o deməkdir ki, ABŞ artıq dünya silah bazarını tam şəkildə əlinə almağı hədəfləyir. Ukrayna müharibəsinin davam etməsi həm ABŞ-ın Ukraynaya silah sursat verib Ukraynanın özünə asılvəsi salmasına, həm Avropanın sursat və hərbi texnikaya olan tələbatının ödənilməsini həyata keçirməklə öz silah satışının artırmasına, eyni zamanda Rusiyanı zəiflətməklə Rusiyanın silah sursat bazarına, eyni zamanda neft bazarına, enerji sektoruna əl qoymaqla belə ki, özünün imkanlarını daha da artırmağı planlaşdırır. Siyasi ekspertlər düşünür ki, Amerika bundan sonra da Rusiya-Ukrayna müharibəsinin davam etməsinə çalışacaq. Çünki bu, Vaşinqtonun uzunmüddətli strateji hədəfidir. Və bugün Avropanın hərbi siyasi təhlükəsizliyi ilə bağlı əsas qarant Amerika Birləşmiş Ştatları və birbaşa NATO-dur. Hərbi sənaye nöqteyi nəzərdən də dövlətlərə müdaxilə edir, onların ekspansiyasını həyata keçirdir və məlumdur ki, süni intellekt və eləcə də informasiya-kommunikasiya texnologiyaları sayəsində də ABŞ bütün həll variantlarını silah satdığı dövlətlərə vermir. Səhm bazarına baxanda da eyni mənzərəni görürük. Müsahibimiz onu da əlavə etdi ki, Amerika hərbi sənayesinin qazancı artır. Qlobal qeyri-sabitlik fonunda bu Lockheed Martin, General Dynamics və Northrop Grumman kimi şirkətlər üçün daha güclü satış gözləntiləri deməkdir. Bu yolda qurban verilən isə Ukrayna dövləti və xalqıdır. Aytan Sakitqızı, APA TV.